razıyam. Bugünkü gündə aparıcılarımız xeyr, aparıcı ümumiyyətlə olmaz onu keçmək. Aparıcının diksiyası mükəmməl olmalıdır. Siz də mən razısınız. İsa'da niyə yoxdur? Siz deyirsiniz ki, aparıcı olmaq üçün bilirsinizmi? Akademik, onun akademik düzgün nitki olmalıdır. Onun danışıq, biz o vaxtı hələ oxuyanda bizə nitq mədəniyyəti var idi, davranış mədəniyyəti var idi, səhnə yerişi, səhnə davranışı, səhnə danışığı var idi. Biz onları keçmişik. İndikilər deyir ki, yox, biz indikilər otururlar. Mən deyim sizə, bəs elə deyil axı. İndi də keçirlər, Milli Konservatoriyada. Keçirlər. Amma necə qəbul eləyir? Söhbət ondan gedir. Sizlə razıyam. Qəbul eləyə bilməyən fərdidir artıq. Hər kəs o qəbul eləyə bilmirsə, amma keçirlər. Yəni dərsliklərdə mən demirəm, o kimin ki dilində qüsur varsa, məsələn, loqopedə getməlidir. Bugünkü gündə İsa bizim diktorlarımıza, bizim aparıcılarımızın hamısının mı diksiyası düzgün, tələffüzü düzgündür? Bax, qulaq asırıq, mən inanın ki, dəhşətə gəlirəm ki, axı sən bir aparıcı olaraq, sənin ixtiyarın yoxdur ki, milyonların qarşısında Azərbaycan dilində mükəmməl danışmamağa sənin ixtiyarın yoxdur.